Salam dostlar, mən Rəşad Hüseyin. Bugünkü dərsimizdə mən sizə After Effects proqramında necə custom clock hazırlamaq olar onun haqqında danışacağım. Təxminən 6 ay əvvəl internetdə baxdığım dərslərdən birini yoxladım və onun işləmədiyini gördüm. Və buna görə özüm hazırladığım bir kodu komentə atdım və 6 ay ərzində demək olar ki, bir çox adam bu mənim hazırladığım koddan istifadə edib yararlandı. Mən də düşündüm ki, bu kod haqqında özüm Azərbaycan dilində bir paylaşım edeyim və bizdə də kimin ehtiyacı varsa bu koda onlar da istifadə eləsinlər. After Effects proqramına qayıdaq, biz yeni bir composition yaradaq. Bunun üçün Ctrl-N və ya ekrana gördüyünüz bu işarəyə vurursunuz. Hər hansı bir composition yaradırıq. İlk öncə yeni bir background ataq ki, bizim elədiyimiz effektlər gözə çarpan olsun. Tez düzeltmeye çalışıram. İndi isə biz tekstimizi daha sonra kodumuzu yaradaq. Bunun için ilk önce yeni bir tekst əlavə edirik. Gördüğünüz bu hissedə sağ düyməni vurub New və Text seçirik. Bura heç nə yazmaya bilərsiniz və ya yaza bilərsiniz, fərqi yoxdur. Daha sonra seçdiyimiz, yaratdığımız bu text layer'ının üstüne vururuq. Effects, Expression Control və Slider Control seçirik. Sonrasında yaratdığımız bu layer'ın, text layer'ının yanındakı ox işarəsini aşağı açırıq. Gördüyünüz bu hissedən yeni text layer'ın aşağı açırıq və Source Text yazısının yanında olan bu sağda bənzər kiçik ikonun üstünə gəlib alt klaviyaturadan alt düyməsini basılı saxlayırıq və mouse'u bir dəfə vururuq, klik edirik. Gördüyünüz kimi burada bizim kod yaza biləcəyimiz bir hissə yarandı. Mən bu hissəni biraz böyüdüm, rahat olsun bizə işləmək. Aha. İndi nə edirik? İlk öncə biz yaratdığımız teksti slider kontrola qoşmalıyıq. Bunun için slider yazırıq. Kod bölməsində slider bərabərdir işarəti qoyuruq və gördüyünüz bu ilana bənzər bu fiqurun, yəni ikonun üstünə vururuq. Basılı saxlayıb sliderin üstündə buraxırıq. Yazı artıq tamamlanır. Bu nə olacaq? Nə bizə nə effekt verdi? Gördüyünüz kimi artıq bura avtomatik olaraq 0 yazıldı. Çünki bizim sliderimiz 0 göstərir. Mən slideri sağa tərpətdikcə və ya sola hərəkət etdirdikcə o da mənim hərəkətimlə paralel olaraq rəqəmlər artır və ya azalır. Və bu sonsuza qədər gedir. Yəni mən nə qədər buna hərəkət etdirsəm o paralel olaraq, mənim sliderimlə paralel olaraq buradakı yazımız da tərkid edir. Qaytaraq bunu 0 eləyək və növbəti mərhələyə keçək. Biz teksti slider kontrolu bağladıq. Növbəti mərhələ saniyələri yaratmaqdır. Mən sözləri yazıldı, kodda yazıldığı kimi deyəcəm, onlara açıqlamasını verməyəcəm, rahat olsun deyə. Sek, yəni sekund yazırıq, sek yazırıq, ara buraxırıq, bərabərdir işarəsi, mat, nöqtə, floor, mötərizi açırıq və avtomatik gördüyünüz kimi mötərizi həm də bağlanır, onun içərisində iki mötərizin ortasında. Slider, faiz işarəsi, 60 və əsli mötərizinin bağlandırdan sonra nöqtəli vergül yazırıq. Artıq necə olacaq burada? Biz saniyələri slidera qoşmuş olduq. Yoxlayaq. Gördüyünüz kimi, mən 60-a gələndə 59 yazaram bura, 59 və 60 olan kimi avtomatik sıfırlanır. Yəni, bu bizim saniyələrimizdir. İkinci yaradacağımız şey... Yəni, qaytaraq 0 edək. İkinci yaradacağımız şey dəqiqələrdir. Bunun üçün 1000 ara buraxırıq. Bərabər işarəsi ara buraxırıq. Mat, nöqtə, floor, mötərizə. Mötərizələrin ortasına slider, slash, 60, mötərizə bağlanır. Faiz işarəsi 60, nöqtəli vergül. İndi isə biz dəqiqələri qoşduq. Gördüyünüz kimi mən bu dəfə slider misal görürsünüz, misal 15, 20, 40 dəyişirəm, amma heç bir dəyişiklik olmur. Nə vaxt ki mənim sliderim
60'ın üstü olacaq. Misal üçün 59, 60. 60 olduğu halda sliderin 1'i göstərəcək. Yəni artıq bu mən 1 dəqiqə olduğunu bildirir. 120 olanda 2 göstərəcək, yəni 2 dəqiqə. Biz saniyələri, daha sonra dəqiqələri qurduq. İndi isə saatı qurmalıyıq. For deyildi kimi, yazıldığı kimi deyirəm. Ara buraxırıq. Bərabər işarəsi ara buraxırıq. Mat nöqtə floor mötərizə açılır. İçərisində slider slash 3600 və mötərizə bitəndən sonra nöqtəli vergül yazırıq. İndi nə olacaq? Baxaq. Gördüyünüz kimi mən slideri nə qədər axıda aparıramsa sağa heç bir dəyişiklik olmur. Nə vaxt ki 3600 olacaq. 3600 olacaq. Onda 1 saat görsəniz, yəni 1 yazılacaq, yəni 1 saat. Deməli biz saniyələri, dəqiqələri və saatı qurduq. İndi isə biz buna bir funksiya əlavə etməliyik ki, elektron saat formasında olsun, custom clock olsun. Bunun üçün yaratdığımız kodun altına bir enter vururuq, boşluq yaradırıq, bir sətir boş buraxırıq, növbəti sətirdən yazırıq. Function ara buraxırıq add böyük hərflə 0 mötərizə açılır. N mötərizə bitir. Figurlu mötərizə açırıq. Enter vururuq, aşağı düşürük. If mötərizə açılır. N kiçikdir 10 mötərizə bağlanır. Daha sonrasında figurlu mötərizə yenə açılır. Return ara buraxırıq, dırnaq işarəsi içərisində 0 yazırıq. Dırnaq işarəsindən sonra boşluq buraxıb, üstə gəl işarəsi vurub, bir daha boşluq buraxıb, N yazıb, figurlu mötərizdən bağlayırıq. Ara buraxırıq, else, ara buraxırıq, figurlu mötərizə açılır, return. Ara buraxırıq, N, figurlu mötərizə bağlanır. Aşağı düşürük, gördüyünüz kimi aşağı düşəndə, yəni enter yox, sadəcə oxularla aşağı düşürük. Figurlu mötərizəm aşağıda bağlanıbdır. Əgər sizdə yoxsa siz bağlayın. Mən yuxarıda göstərdiyim bu figurlu mötərizəni açanda o avtomatik olaraq bağlanacağı yeri vermişdi mənə. Figurlu mötərizə bağlanandan sonra enter-ə vurub aşağı düşürük. Add 0 mötərizə. Add 0 mötərizə içində 1000 yazırıq. Mötərizə bitəndən sonra bağlanandan sonra üstə gəl. Dırnaq işarəsi içərisində rəqəmləri bir-birdən ayıracaq qoşu nöqtə işarəsi yazırıq. Daha sonra dırnaq bağlanır üstə gəl işarəsi add 0 mötərizə açılır içərisində sekund yəni sek yazırıq. Mötərizə bağlanır enter vururuq və çıxırıq. Gördüyünüz kimi avtomatik olaraq bizim custom clock hazırlandı. Belə deyim. Elektron saat formasında. Biz slideri tərəf edək. Gördüyünüz kimi 60'a gəldiyi də 40'larda 30'larda saniyə hissəsini yazılır. Nə vaxt ki 60 olur, o dəqiqə hissəsini artırır. Misal üçün 60, 1 dəqiqə oldu. 61 olanda artıq 1 dəqiqə 1 saniyə. Misal üçün 75 yazaq bura. Olacaq 1 dəqiqə 15 saniyə və s. Bu artıq bizim elektron saatımız oldu. Bu qədər. Bugünkü dərsimiz bu qədər. Ümid edirəm ki, yararlı oldu. Növbəti dərslərdə görüşənə qədər hələlik.